çevre için. O yerlere ki mən gedirəm çore için. O yere çatın sən edib ürək gedersen. Çatın eliyim sən ora ümmet gedersen. Sən bu yarıştan eve tək gedersen. Boş çıkar bu arzu dilek gedersen. Aydın nahal mənim sözümü kəsirsən. Məni görən kimi sən tir tir əsirsən. Oturmuşsan sən hara. Biz xərabat əhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Hoş gördük her birinizi. Ve sözün söz Sehri Meyxana adlı verilişimiz artık efirdədir. Söz verdiyimiz kimi her haftanın şənbə günü 19.00'dan 20.00'a dək tam bir saatin sizinle beraber olacaq. Ve bugünkü verilişimizin qonağı Meyxanana sözün demiş sənətkar Meyman Əhməli. Hoş gelmişsin Meyman Əhməli. Ve verilişimizin diğer qonağı Vüqar Dağlıdır. Hoş gelmişsiniz. Hoş gününüz olsun, dəvətinizə də çox sağ olun. Ümumiyyətlə, meyxana ilə bağlı, meyxana ilə, meyxana mövzusunda harada bir istər efir vasitəsindən, istər vasitəsindən, ümumiyyətlə, harada nəsə olursa bizi dəvət edəndə biz ora məmuniyyətlə gəlirik və o kanalın rəhbərliyinə də, işçiyyətində minnətdarlığı bildiririk ki, bizim sənətimizlə bağlı nəsə eləyirlər. Çox sağ olun, Vüqar. Axşamınız xeyir, mən də salamlayıram bütün dinləyiciləri. Hər halda çalışaram maraqlı veriliş verəcək bir saat ərzində dinləyənlər heç də peşman olmaz. Mən eşitdiyimə görə uzaq ölkədən gəlir, xarici ölkədən gəlir. Xarici ölkə deyəndə cəmadə bilər Avropada doğulmuşam. Moskva şəhərində, yəni Rusiya şəhərlərindən, paytaxtında Moskva şəhərində deyir, bu qarda bir ilədir. Tədbirlərə çalmışlar, konsertlərə çalmışlar, getdik, uğurlu oldu gəldik. Meyman Əhmədli deyəndə məktəb yada düşür. Məktəb yada fəaliyyət. Daha çox olurdu, başıma daha çox insan yığılırdı, özümün sənəsi daha çox idi və həvəsim daha çox idi. Mən əlbəttə xeyri tələbələr yetirdim ki, tələbələr. Çünki bu gün sənətin xidmətindədirlər, tanınmış insanlardırlar və xalq onları tanıyır, onları sənətdə müsbət xidmət edirlər, yəni mənimsinə yox. Amma günün bu gündə yox, mən bir o qədər də vaxtım dolmur, ölsənəm də artıq o deyil, artıq mən heç orada daha çox, Əhmədlindən çox daha çox şəhərdə oluram, mənə deyir ki, başıma ancaq dostlarımla vaxtımı daha çox keçirəm, tələbələrdən səbəb. Və Sakit Musayev yazıb, axşamınız xeyir, qonaqlarınızı salamlayıram, çox sağ olun. Və Meyman Əhmədli birinci şagirdi deyir, Axşam Fatih, Yeşan Xəzər olun. Yox, birinci şagirdim onlar olmuyor. Onlardan qabaq mənim şagirdlərim çox olun. Sadəcə olaraq, haradasa Yeşanla Axşam daha çox tanındı əvvəl. Niyə Oktayda onlar eyni vaxtın tələbələri belə deyir. İlk tələbələrim deyil, sadəcə onlar o sözlər demiş tələbələrimdən deyil və baş uzaqlı tələbələrdən deyil. Mən bir şey maraqlıdır. Mehman, ustad, meyxana deyəndə ustad nəzərə düşür ki, ustad kiməsə görə sənətə gəlmək, kiməsə kimdənsə sənət öyrənmək, Mehman Əhmədli kimdən öyrənir bu sənət? Mənim sırf belə, deyim ki, ustadın olduğuna qabağına qoyub, mənim başı salım ki, bu, budur, bu, budur. Belə bir şey yoxdur, yəni çünki mən ən çox əziyyət çəkən meyxanələrdən bir mən oxumuşam ki, mən onda kimsə olmayıb ki, bunu belə eləmək, mən başım daşı dəyəri olaraq öyrənmişim özüm. Mənim ustadım bütün ustadlar belədir, hələdən bir şey olmamışam, bütün mövqətlərinə xəbərsiz. Əsbələ və qaldı ki, həm də mənim yaşadığım orada palaqlı qolları, çadır qolları, meyxanalar olmur. Mən məcbur həmişə özgə qolyalarda daha çox olur. Belə deyil, özgə kəndlərdə onu görür. Mən özgə tez qollarda oldum təzə, mən bir olaraq putələşməm uzun çəkdi. Amma
sırf ustalarım olmayıb. Ustalarım mənə qabaqlı ustalar, hələ də bir şey olmamış. Bəli, əziz dinləyicilərimiz, bizim WhatsApp nömrəmiz aktivdir. 055-476-63-44 və Mehman Əhmədli və Vüqar Dağlıya olan suallarınızı yazıb bizə göndərə bilərsiniz. Və Vüqar, sən necə? Sən ustadın. Olub mu? Valla, mənim də ustadım olmuyor. Mən ustadlara baxıb görmüşəm. Mən görmüşəm. Allah rəhmət edəsən. Sonra da ağamızə Kərim Mehman Allah'tan sağ olsun. Bu hafta 5-6 ilki mələ Mehmanla bir yerdəyəm. Yəni, sırf dostlar edirik, qardaş kimiyik. Ondan başa da hələ çox toydə məclisdə bir yerdə olur. Mehmanı da əməliz olurum, ondan çox şey yoxdur. Bəli, bir dinləyicimiz yazılır, Məhəmməd Yadigarlı belə bir qarşıya verir. Məhəmməd Yadigarlı. Bəli. Qəpiyə güllə, manata bomba atırsan. Manata bomba atırsan. Bir qəpiyə güllə, manata bomba atırsan. Yaxşı qafiyyədir, amma bomba atırsan. Durdan qızı o bombadan edirsə də, manata bomba atırsan, nə manata bomba atırsan. Yaxşı mövzu olsa da. Azərbaycanca daha yaxşı. Bəli, əziz dinləyicilərimiz, daha aktiv olaraq yerdən qafiyyə yazıb verə bilərsiniz. Və Mehman Əhmədli olan suallarınızı bizim Bakı FM kanalına yazıb göndərə bilərsiniz və WhatsApp nömrəmizə. Bir dinləyicimiz yazıb, Murad atdı. Bəli, qonaqlarınızı salamlayıram. Axşamınız xeyir olsun. Çox dəyər verdiyim Mehman Əhmədlidir. Mehman Əhmədliyə belə bir sual gəlib. Ən çox hansı bölgələrimizə üst tutur Mehman Əhmədli? Dəvət edirlər. Məsələn, mən deyə ki, mən deyə bilmərəm ki, mən daha çox hansı bölgədə dəvət edirlər. Amma belə istirahatım üçün getdim daha çox bölgə. O, deyəcəm, Şəki, Qəbələ, Qarqozonda daha çox gedirəm, belə deyək. Amma mən hər bölgə dəvət edirlər. Demək var ki, Cənubda dəvət edir, Şimalı dəvət edir, hərəsini deyək ki, biraz gedirəm. Hara dəvət o gedir. Mərəmli ilanda necə dincəlidir? Yəni ki, toylardan qıraqdır, da? Mənə qızıldım, mərəmli necə dincəlidir, deyək ki, mən də istirahatdım ki, istirahat elədim, mən də istirahat eləmədim. Elə mənsələdə bağlı işləmiz çox oldu, amma toylamız mənsələmiz olmaqda belədir. Qalan elə eləyəndə, postlarla mənə görüşü vaxt olur, deyək ki, razı. Bəbi qarşı? Mən də hamısını elə, gedib sırf istirahata gelmədim haraqsa, gedib istirahata gelmədim, nasıl edilir? Sadəcə elə dostlarla. Və bir dinləyicimiz yazıb, Səlim adlı dinləyicimiz yazıb və necə, üzümüzə gələn ayda toy zəqəsləri var, olur, olmur. Səlim qardaş, yəni ki, təqəbsi yüksək meyxana deyəniyim. Yox, yəni soruşmaq istəyir ki, qabaq edirlər yoxsa mənəmdə sonra, o demək istəyir yəqin ki. Və bir dinləyicimiz yazıb, 14-i meyxanaya yer verirsək, daha gözəl olar. Bəlkə bir canlandırma eləyəm, yəni. Eləyək. Belə düşük daha gözəl olar, siftəsin. Siftəsin adı nədir? Bakı FM. Bakı FM az, hə? Bəli. Thank you.
Bəli, əziz dinləyicilərimiz, artıq efirdəyik. Çox sağ olun gözəl meyxanaya görə. Allah canınızı sağ eləsin. Və bir dinləyicimiz yazıb ki, Azər Mustafayev. Qonaqlarınızı salamlayıram. Ən çox hansı bölgələrimizdə toylar daha maraqlı keçir məclisi olaraq? Valla toylar bizim hər bir Azərbaycan, hər bir regionda maraqlı keçir toy kimi. Yəni, sualı meyxana da verirsə, o ayrı meyxansız hər yerə toylar maraqlı keçirir. Hərəsi bir-birindən gözəldir. Amma meyxaniyyət daha çox üstünlüyü verir cəmi bölgəsi. O bölgələrdə meyxana daha çox verir. Biz baxanda bilib ki, həmcə YouTube-da, internetdə baxanda, amma canı tərəfdir meyxananın. Hə, ora daha çox toylar olur. Yəqin ki, kimsə var. Daha çox sevirlər və sağlıqla toylar meyxanlar. Yəqin kimsə var, ora bir işiniz var, yəni meyxana dəvət almışsınız canlı bölgəsində, 100%. Ən sezon olur bu dəvət. Və bir dinləyicimiz yazıb Gəncədə, çox sağ olun meyxana, gözəl meyxanaya görə. Və Gəncə haqqında meyxana olar, inşallah olar. İnşallah olar, Gəncə haqqında meyxana istəyirlər, bu qarda. Gəncə istəyirlər. Ehtiram yazıb. Və bir dinləyicimiz yazıb, Günəş, mən idmançıyam, mehman məni tanıyır. Günəş? Günəş, idmançı. Vay, bəli, əziz dinləyicilərimiz, WhatsApp nömrəmiz aktivdir, yazıb öz suallarınızı verə bilərsiniz. Həmçinin mehmana, həmçinin Vüqar Dağlıya öz suallarınızı verə bilərsiniz. Mehman Əhmətdir. Yəqin ki, bu yaxın müddətdə. Hansı ilk bölgəmizə təklif almışsınız? Təklif almışsınız? Şəkiyə almışam. Əntalab bu bilinəcə günəzində gedəcək inşallah da gedəcək orada dostlarım. İlk oralar. Sözən gelib deyəndə ki, sözən gelirlər ki, mehman əhmətdir, kimsə gətir. Təklif verə bilər, belə verirlər, yoxsa özü kimsə təklif edir, sülətə varır? Yox, o sifarişlər cürbəcər olur. Məsələn, olur ki, mən toyun bir məncini istəyirəm, səni və filan kəsləri adlı ad deyilər. Elə də olur ki, sən mən kimi istəyir götürür. Onda artıq sən özünü mən kimi istəyir Bu qaq sən necə? Dəvət edir. Sən gəlir, bir məsəz filan kəslər olsun, başqa şey, bir də var ki, gözün içində məclisənədir. Dostlardan elə bir çağırmaq, o cür asılır, başqa, yəni kimi istəyirsən, başqa. Mən qaba da deyirlər ki, məsələn, Mehman Əhmətdir. Məsələn, kimi istəyirsən, gözü də sənə İnşallah. İnşallah. Mən həmişə sizin yazı olmağa fəxr edirəm. Və belə bir dinləyicimiz yazır, axşamınız xeyir, sizin də axşamınız xeyir. Çox sağ ol ki, Mehman Əhmətini dəvət elədiniz. Və bir Sakit Müsayev yazıb. Sağ ol, Mehman müəllim. Siz də sağ ol, Sakit. Amma Sakit yanmasam, ikinci dəvədir. Mən istəyərdim ki, Mehman Əhmətdən külək. Külək meyxanası, bəli, mən... Onun haqqında biraz qısa. Meyxanalarını çalışmışam ki, yazılı meyxanalarını çalışmışam ki, Və sevgi məhəbbətə yox, daha çox nəyəsə üstünlüyü verir. Ona görə mənim cürbəcür meyxanalarım hansı dinləyənlər bilir ki, ürək haqqındadır, Azərbaycan xalçalar haqqındadır,
dəv haqqındadır və küləy haqqındadır bir meydan axırmaqlarda yazdım. Bu çoxdan yazdım belə, axırmaqda aranjimanla, yerin aranjimanla yazıb ərzəyə gətirdim, buyurun bu arasını. Peki, siz Allah həmən mühəndir. Səni heç anlamaq olmur, dəyişirsən birdən. Bu təbiyyət təbiyyətsən, sən o gördün sürdən. Bu səbəb düşmüş adım dillərə əfsanə külək. Bu səbəb düşmüş adım dillərə əfsanə külək. Şöklə əsməli də çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. Şöklə əsməli də çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. Sənə kim söylədi ki, bir belə tüqyan eləmə? Əskinən amma sevən qəlbimizi qan eləmə. Sürtülü yarımızın bizə pərişan eləmə. Rəhmələ bir bu qədər alıb pərişanə külək. Rəhmələ bir bu qədər alıb pərişanə külək. Şöklə əsməlinə çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. Şöklə əsməlinə çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. İstidən ürküdə əsidə olur dərdə dəva. Süpü vaxtında xəfif mehki olur bağlı səva. Məndən tufana dönür adlanır aləmdə dəva. Bu dəyişənliyinə bənzəyir insana külək. Bu dəyişənliyinə bənzəyir insana külək. Şöklə əsməlinə çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. Şöklə əsməlinə çox belə hər yanə külək. Mən də sən tək dəliyəm, ey dəli divanə külək. Deyik. Yenə verdiyimiz sual üçün Mehman Əhmədliyə olan suallarınızı və Vüqara yürü verə bilərsiniz və yerdən bizə bir qafiyə verə bilərsiniz ki, qonaqlarımız o qafiyənin üzərində göstərsinlər. Və salam. Gecəniz xeyir, xeyirə qarşı. Başa düşmədim. Və salamlayıram. Çox gözəl qonaqlarınızı dəvət eləmişsiniz. Vüqar. Vüqarı toyda görmüşəm. Çox gözəl aktivliyi var. Bəli, o hamı bilir ki, o meyxanada olmalıdır. Təb necədir yuqarıda? Qaydasındadır. Bu təmizcə qaydasındadır. Ben Mehman, sən nə necədir? Yox, indi o sual verilir, maraqlı sual. Kim dedir mən təbizdir? Mən bizə normal qəşəyəm, əla. Mən də edəm, əla. Amma ki, təb necədir, bizim tərəfəli suallardan sonra isim mənə çizmiş. Təb necədir, təb olmamış. Bir dinləyicimiz yazıb şey. Mehman Əhmədli özünə rəqib görür bu cavan meyxanacılardan. Əlbəttə ki, cavan meyxanacılardan deyəndə yaxşı meyxana deyilən hamısı rəqib. Hamısı rəqib deyil. Amma cavan meyxana deyilən bir neçə meyxanadan daha deyil. Bu belə əksəriyyət deyədir ki, sənətkar olmaqdan tez popüler olmasıdır. Popüler olmaq daha çox səhv. Sənətkar olmaqdansa. Ola bir öküzdür. Əvvəl
Qoca sən necə? Rəqib bilirsən kimsə meyxana? Əlbəttə, mənə hər məclisdə kimsə rəqib görsən özü mənə? Bəli, hamı mənə rəqib. Meyxana üçün təb lazımdır insanlar, yoxsa? Təb deyil, insanla təbi var, sözündür, yəni təb, onun oynadır yerinə. Demək istəyir, amma sabah yoxdur. Məlumat yoxdur, bilgi yoxdur, ondan sonra təb var, üstünü bura sənə qədər geçsin, amma toplayırsan dediklərini orta bir bilən. Aslında yəni, aslında. Təb, təblə istedad üst-üstə düşməlidir. İstedadla da sənin dünya görüşünün məlumatı sabahın üstə düşəndə olur. Bir sual verim yaman. Toy meyxana gedərkən kimsə qafiyə açsa da rəqiblərdən. Yəqin ki, qafiyə açsan daha üstündür. Yox, qafiyə açmaq deyəndə qafiyə son sürbətdir olur. Evdə hazırlaşıb gəlmək. O, biz onu meyxanədə bilirlər. O da yaraşmaz. Yəni ki, evdə hazırlaşıb gələn adam bəli, əlbəttə evdə hazırlaşıb gəlir. Hərdən olur ki, onu da atı işləmirsən, ama evdə hazırlaşıb sözlər itilirsən deyə. Hazırlaşıb sözlər deyirsən, o deyəndə artıq təkrar sayılır. O sözlərin itilirsən, taşıya qalır. Belə baxılır ki, hansı yaxşı sözlər deyir. Bir də var ki, hər bir şeydən qafiyyə tutursan. Baxırsan, hər qafiyyədən, hər zaman tutdur qafiyyə, o xan qafiyyədir. Sənin üçün də rəqim üçün. Onda fərq edəm. Rəqibin tutduğu qafiyyə ilə gedirsən? Əlbəttə, o uşaq... Ən çox hansı nə üçün demək olur? Maşallah, o da tövbədə mədlisi olmuşuq ki, o qafiyyə tarif yoxdur. Sadəcə tutursan ki, bu əzbərliyib gələn yoxsa yerin yoxdur, onu sıra azı tutursan. Bunu dedə bilmək olur. Söz bilinçdən, düzülüşündən, söz hansı söz ki... Biz bilirik ki, o mən hansı dərəcdə meyxana deməyi və indi deməyxana tutursan. Daha da bilir. Baxsa, bu belə meyxana deyən dolar, nə olur ki, özü qafiyyədir, belə Bir dinlədim cazıb, axşamınız xeyir, salamlayıram hər kişi dəqədi meyxana deyənlərimizi və belə bir sual verir. Bu deyir, deyək mən verdiyim sualın hər bir şey əksin, axırın o verir ki, o hazırlayıb gələrkən, olar ki, qafiyyəni həmin dəqiqə saxlayıb dəyişmək, məncə olar. Yox, niyə? Əgər o qafiyyət kimi qafiyyədirsə, sən niyə saxlayırsan ki? Yox, əgər bu qayda qanundan kənar nəsə edirsə, məsələn, elə bir bəhəli yoxdursa, elə bir qafiyyə, baxırsan ki, elə bir həmin qafiyyə götürür ki, onu cəmci 5 dənə qəsə olur, onu tutursan, sən saxlaya bilərsən. Amma qafiyyə normal olsa, o bəzi bəlliyirsən, necə saxlaya bilərsən, saxlamam deyirsən. Deyirsən, amma meyxanın içində deyirsən ki, sən əzbərlisən, əzbərləmirsən. Məsələn, eşitirsən, tamadır, deyirsən. Sonra da bilirsən, tutan üçün, bax, belə istəyirsən, sən qafiyyə deyənməsin. Bir dinləzim yazıb, Səmil Səliyandan yazıblar. Mehman Əhmədli gənclərdən ən daha üstün qiyməti kimə verər? Müsafir şey olaraq, yəni yüksələyət olaraq kimə verər? Mən bu sualı çox verirəm. Mən bu sualı heç çox cavab verirəm. Çünki gənclərin bir neçəsi var ki, hamısı qəşəm meyxanadır. Biri olar bəlkə polislərən daha artıqdır. Amma o anadır, gələm, polislər incəyirlər. Onlar bir o qədər fərq yoxdur, belə də bilənsələr. Var bir neçə gənclər ki, sağ olsun. Adın çək olun. Yəni, biri deyəsəm, olsun, sizdə biriniz olsun. Yəni, belə çox deyilə, 5-6 nəfər, 7 nəfər var ki, nəhsən. Səliyandan ilham yazır. Yəqin ki, bu. Mehman qardaşıma salamlar. Uğurlar arzu edirəm. Alıyor olun. Səliyandan yazıblar. İlham yazır. Səliyandan yaman çox yazıblar. Sağ olsun. Yəqin ki, çox istəyəndir, böyük edir. Və Səliyandan yazan həmən dinləyicimiz o yazıb ki, o Səliyandan meyxana deyilib Kür restoranında əvvəli kolondur, axırı dəlxana. Hmm, o şahadır. Hə. Səsləndirə bilərik burada, yoxsa? Hə? Səsləndirə bilərik belə. Dövdə alırlar, dəlxana o başqa yaxdır. Hə. Və bir dinləzimiz yazıb ki, Vüqara salamlar, Vüqarı gözləyirik. Ancaq harada əziz dinləzimiz o var. O artıq dəqiqləşdirin yazın, əziz dinləzimiz səsləndirək. Hə, deyir, Vüqarı aşağıda gözləyirik. O, Vüqarı aşağıda demək, Vüqarı gözləyirik. Yəqin canıblı gözləyirik, daha da gözləyirik. Gənc çox canıbla gedirsiniz. Sağ olun.
Sağ olsun. Bu yaxınlarda yeni klip barədə Mehman Əhməd nə düşünür? Heç nə düşünmürəm. Heç klip barədə həvəsində yoxdur. Şimdi klip bu dəqiqə bir sənətə deyil. Bu dəqiqə o dövrü getdi də klip meyxanı klip səhvələdi. Sormaz amma ki, məncə artıq xərcdi, artıq əziyyətdi. Yəni ki, mən belə maksiyam hələ ki, yoxsa mənə klip çəkdim. Yəni, kürəyli klip çəkdim. Mən abi pəncəram, sözüm, şişirəcək. Və bir dinləyicimiz yazıb, qız düz eləmə qızı oxuyayım da bu birinci. Validə xanım yazıb və Vüqara yazıb. Vüqardan gözəl deyişmə Mehmanla deyə bilər. Əlbəttə ki, ona bilmir. Çox, yəni Mehmanla... Hə? Niyə demişim? Validə xanım və... Məhəmməd Yadigarı yazıb, qonaqlarınızı salamlayıram, uğurlar. Çox sağ olun, Mehman Əhməddi. Siz də sağ olun. Mümkündürsə, vətənlə bağlı bir, iki kəlmə deyəsilər. Xoş olar. Vətənlə bağlı. O da olar, artıq tanımışam. Və istəyirəm ki, salaq bir şeylə. Gəzəl. Şeyl deyə, vətən Buyurun əziz dinləyicilərimiz. Deyir, dərddir şeirim sizə, dərd açıram mən. Qəlbimdir dərdlərin yurdu məskəni. Hey bu dərdlər qovur, hey qaçıram mən. Yenə bir iz ilə dərd tapır məni. Bu həyat dərdi qəm, hər qəmi dərddir. Deyirlər uşaqkən ağlıba batmır. Qəlbimin ən yaxın həmdəmi dərddir. Çünki o, heç zaman insanı atmır. Desələr, dərd nədir? Dərd nə qədərdir? Cavabın çoxdur, çox, çoxdur deyərdim. Bir zaman dərdlərim bir dağ edərdi. İndi dağ boydaya yoxdur deyərdim. Gör, mən nə boydayam, gör, dərd nə boyda. Mən kiçik, dərd isə böyükdən böyük. Dərd dərdi gətirər, dərddən nə fayda? Min dərddən ağrıdır başdakı bir tük. Bu qədər dərd nədir? Sanki ürəyim kisədir dərdləri saxlamaq üçün. Bəlkə artıq dolub, deyil gərəyim. Mənə bir dərd verin yoxlamaq üçün. İnsan son anında bu cür söyləyir. Gedirəm, dərdinəm mən bu həyatdan. Həyat, həyat kimi davam eləyir. Ancaq sən gedirsən, sən bu həyatdan. Sən bu həyatdan. Və Mehman Əhməddi. Siz Səlyanın Masallı Kafesindən salamlar var. Elvin yazıb. Bu da o Masallı Kafesinin bütün işçi növbə müdiriyyətinə salamımız var. Elə biz o həmişə rayonlara gedəndə orada deyəm, dincəldi, çay içirik. Biz orada yaxşı xidmət edək. Sağ olsun. İnşallah. Keçənə gəlin deyək. Bir nə var, keçsə görürsün. Sağ olsun. Sağ olsun. Bəli, əziz dinləyicilərimiz, WhatsApp nömrəmiz aktivdir, 476-63-44, 055 ilə. Və Vüqar, belə bir söz yazırlar ki, Vüqar bədahətən, özü açıq qafiyə, mehmanla, 3 dəqiqə. Kesin. Demək istəyirlər, qəşək demək istəyirlər. Düşünürlər, düşünürlər. Əziz dinləyicilərimiz, burada problem yoxdur, meyxanadır. O işlərdə nədir? O qan mən bütün Moskvanı qədər dolaşmışıb. 3 saatdən, 4 saatdən deyib. Amma ki, belə 3 dəqiqə sözlük vaxtım olub, 3 dəqiqə şeydir.
Üç dəqiqə. Tamam, bir dənə dinləyicimiz var. Məhəmməd Yadigarlı. Sualım hər ikinizədir. Olur. Diğer kəndinə yada düşür. Üç dəfə verir bu sualı. Ən qardaşım, bizim yıxandakiline yada düşür. O yada düşür ki, rəqibimiz alır. Bir dəfə okumayım. 10 dəfə gəlir. Sual da eləsin, meyxan. Bir dəfə kilərsən yada düşür. Sanca rəqibə qulaqsın. İki, onca armanırsın. Bir dəfə yada. Adam boşda yada düşür. Kredit dərəcə adamısın. Bəlkə bir kestlara gözəl bir bədayətlə. Geçəyir. Yaxşı bir ritim, bırak orada yollarındır. Sınavda gördüm seni, gelip bugün sınavda gördüm seni. Aşağı yukarı.
Çox sağ olun gözəl meyxanəyə görə. Sağ olun. Həqiqətən. Sağ olun. Masallı kafesindən yazırlar gene. Çox sağ olun. Bəli, mən də olmuşam o kafedə həqiqətən də. Çox sağ olun. Bir də mən də olmuşam. Gördə burdan masallı kafesini sizlərlə təşəkkür edirəm. Və Mehman Əhmədli. Bu meyxanəyə görə çox həqiqətən çox yazırlar ki, çox sağ olun. Hər ikinizə də aiddir. Və Mehman Əhmədli yazıb, burdan yazırlar ki, Mehman Əhmədli yaman çox Moskvaya gedir. Yəqin sizi tanıyandır ki. Əvəllərlə qonluğunuza. Yəqin çox gedirsin. Çox səhərlər olmuş. Hə, tez-tez gedirəm. Sağlıqla dəvət edirlər. Amma, yəni, inşallah təki dəvətlər olsun. Sadəcə, bizə bəxtəmə minnətdarlıq bir də yaxşı meyxana görsə alın. Bir, yəni, biz özümüz bilirik ki, bu meyxana bir o qədər də yaxşı meyxana deyil. Sadəcə olaraq, buradakı şərait belə deyil, içimiz belə deyil. İnşallah bir şərahimizə olar ki, bir canlı muskamızda olar, muskamızda olar, onun da tamam başqa tür olar. İnşallah, o da memurlarım, həll edərdik inşallah bu yaxınlarda. Allah qədər, fərqi yoxdur, biz də sizin köməyimizdə, xidmətimizdəyik. Çox sağ olun. Bəli, əziz dinləyicilərimiz, Mehman Əhmədli bu verilişə öz dəstəyini əsirgəməyir, həqiqətən. Biz birinci dəfə Mehman Əhmədli zəng eləyərkən, sizə zəng eləyəndə, Mehman Əhmədli deyir ki, Lüboy Evrimlər, Çünki gəldim gördüm sözə həvəsin, sözə xidmətin var, mən də belə adamla xoşlayam, bir məsir gəmərəm. Gəldim İSEH-imizdə gördüm, müdiriyyətimizdə gördüm, hamısı gördüm söz sevəndir və bizim hamısı dostlarımız imiş. Ona görə sənə verdim sözü biraz da axılamasını yedir. Çox sağ olun, çox sağ olun və yazıblar, hər iki gözəl meyxanasını dərindən salamlayırıq və Vüqar, bir Vüqar bu qafədə biraz zəif olur. Allah, bəlkə başa düşmək olar da, Mehman Əhməd. Əlbəttə ki, nəzərə boğulur. Ya, bu dənə mənim, yəni ki, Mehman olmağıma görəm deyirlər, amma ki, bu qafədə yarışmadı ki, bu qafədə olsun. Səlyandan yazı, adı yazmıyor. Mehman Əhməd deyəndə müəllim yəni. Ki, kesmək olar da müəllimə görə. Kesmək olar. Elə yazır, yəni ki, Mehman Əhməd deyəndə müəllim yəni. Yox, deyək ki, bu Mehman elə Mehmandır. Mən elə gəlir ki, Mehmana dəymək. Bu Mehmana elə bir şeydir ki, o belə ki çıxmasın. Ustad tələbə toyla düşür, o ona fərqi nədir ki, o Mehmanasını deyirlər. Onu təqiq edir. Mehman top kimi bir şeydir, onunla dəyməmək məsələ. Dəyəcəm burada. Bir dinləyicimiz yazır ki, Vüqarla Rəşad Bağlının deyişməyi burada görmək istəyərdik. İnşallah. İnşallah. O da bir yaxın müddətdə eləyərik. Və Mehman Əhmədli, yenə sizi salamlayırlar Barovski məhəlləsindən. Bizə dərin... Barovski biz tez oturuyoruz. Məskənin orada yaşayan Barovski. Yox, bu qara yox, Mehmana aiddir. Bəcə bu qara gözünüz görürlər orada, Barovski olsanlar. Və əziz dinləyicilərimiz yaza bilərsiniz Bakı FM-ə və mənim WhatsApp nömrəmə Mehman Əhmədliyə və bu qara öz olan suallarınızı və meyxana başlığını verə bilərsiniz ki, Mehman Əhmədliyə bu qara meyxanada desinlər. Səlyandan yazıblar ki, qardaş, mən sən dedim axı Səlyan meyxanası, qardaş, indi Səlyan qaldı Səlyanda. Sən qəqəyəsən. Elmin yazıb ki, masallı kafesindən, deyəm, masallı kafesində aid meyxana olar mümkündürsə. Biz oradakı dinləyici qardaşlara bir dənə kəlmə deyək ki, olan da deyirlər belə. Amma siz təsvir edin ki, tutam ki, Səlyandan biz burada meyxana dedik, deyil mi? Sonra bir yazıb Kürdən bədən ki, Kürdən bədən dedik. Deməyəcəyik, deyək ki, nə olur Salyandan, düşürdən bilən deməliyiz. Bir yazı Şəkidən, düyün bir yazı Qubadan deyil, bu anlaşılır. Canuba gedəndə bizim yoldan keçir. Burası 100% Salyandan yazıb yəqin ki, 48-28 yazıb ki, keçəndə bizim yoldan keçirlər. Yəni ki, o tərəfə gəlir. Həşim yaxın, hadi düşürsə, bizim yoldan keçirlər. Buram əməliyyatı, buram keçəndə görsəyir. Və bir dinləyicimiz yazıb, təhminə adında dinləyicimiz yazıb ki, əruz nədir, meyxana nədir? Əruz nədir, meyxana deyəndə meyxana başlayan əruzdur. Əruz bəhirdir. Əruz vəzindir, daha doğrusu. Əruz vəzindir, əruz vəzindir. Meyxana da heyzan vəzində olmur. Meyxana ilə əruz vəzində olur. Yəni, bu cildimiz meyxana başlayan hamısı əruz vəzindir. Tüm bəzi bəhirlərdən deyirik. Amma ümumilikdə bu əruz Və bir dinləyicimiz var, Nura xanım, bizim çox gözəl aparıcımızı, təbriklər aparır, sizi salamlayır. Sağ olun, Nura, bizə səhəmizə salamlayırıq, axşamın xeyir olsun. Və
Evet, çok güzel verilişdi. Super, daimi baxımlı olsun. Çok sağ olun Nura. Salam Nura Hanım, necəsiniz? Ramus Fakir Bey yazıb. Yok, bize aydın Nura Hanım sabah olacak verilişdə. İnce, birinci gün olacak verilişdə. Ve Bakı FM'in rehberliğinden teşekkürümü bildiririm ki, böyle veriliş, meyxaniye veriliş adına göre çok sağ olun, bize sömürlüklerimizi bildirdik. Sağ olsun ki, bize düzdür. Her haftanın şənbə günü bir saat bize veriliş adına göre Bakı FM'in rehberliğinden özleri minnettarımı bildiririm ki, bize yarattığı bu şəraitə göre. Salam, Sakit Bey. Bəli, əziz dinləyicilərimiz, bura bizim efirdir. Sakit yoxdur, əvəz müəllim də falan efirik. Şişəyin kimi səhv salınırdı, arada olur. Gələ sağaçda durmuşsan, sən əvvəldir sakit sən də. Və qardaş, yol verək meyxanıya. Qardaş, meyxana getdi səhərdən. Bir istəyirəm ki, vətən haqqında. Vətən haqqında deyil, ayıbdır. Meyxana istəyirəm, vətən haqqında. Sən bir vətən resmi tap oradan görəm, maaşlar. Vətən ancaq maaş olsun da gəlir. Maaş ne olur? Maaşla meyxan demək, olsan da maaş atarsın. Zarifat edelim sənə, bir dənə de. Hər bir ismi bravo. Burada yerleşir.
gün o gün olsun yine de birleşe. Cənubi Azərbaycan Azərbaycana, Cənubi Azərbaycan Azərbaycana. Mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Yaxşı kəlam həmişə çıxırdı məndən, bülbül həmişə həzz alırdı çəmənlə. Dinləyicilər söz istədi vətəndən, biz də dedik dastan Azərbaycana. Biz də dedik dastan Azərbaycana. Mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Vətənə qarşı biz səhv eləyərik, kim səhv etsə bəlkə də əhv eləyərik. Düşməni biz bir günə məhv eləyərik. Bəs eləyər bir fərman Azərbaycana, bəs eləyər bir fərman Azərbaycana. Mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Mənim canım qurban Azərbaycana. Mənim səsimdə zil var həm də kifəm də, heç kəsi görməyəyim dərdi qəmdə. Heç kəsi görməyəyim dərdi qəmdə. Torpağı azad eləyək FM-də, torpağı azad eləyək FM-də. Əvəz eləsin elan Azərbaycana, əvəz eləsin elan Azərbaycana. Canım mənim qurban Azərbaycana. Ha, bu vətənin Allah ola imdadı, ay vətənin Allah ola imdadı. Ucalsın bu Azərbaycanın adı, bu vətənin ola ki elə övladı. Biz gətirək açan Azərbaycana, biz gətirək açan Azərbaycana. Sən də dinən dastan Azərbaycana, əvrəliyək meydan Azərbaycana. Mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. 10 milyon insan Azərbaycana. Sənə bilmə şahiyyə da sal bizi, ermənilər heç var zəfər sal bizi. Şəhidlərin yeri, ay şəhidlərin qanı yerdə qal bizi. Çox dökülübdür qan Azərbaycana, çox dökülübdür qan Azərbaycana. Ay mənim canım qurban Azərbaycana, mənim canım qurban Azərbaycana. Bizim canımız, biz de dedik dastan Azərbaycana. Çok teşekkürler dinleyicilerimize. Ve Nura yazı da süper. Afanistan maşallah. Çok sağ ol Nura Hanım, buradan salamlayıram sizi. Ve siz dinleyicilerimiz her defter ve haftanın yanında günü sağ olun. Sözün seyri ve yıkılır. Gelişimiz her haftanın şampiyonu tam 101 saat. Ve Mehman Ahmet'i salamlayanlar çoxdur. Lənkərandan salamlayırlar sizi. Sağ olsun. Masallıdan, Əlçivandan. Sağ olsun. Biz çox ol, Əlçivandan çox olurlar. Bir hana gedir görürüz. Böyle canım böyle hana hər bir yerdə çox. Və bir dünyam dedim ki, imkan olsaydı o düşünlər küləni bir bir daha verərdir. Dəniş verişinin haqlarında oturalım verəyiz. Bir dəniş verəyiz. Çətin deyil, mən ümumiyyətlə çox sadə insanam. Yəni, mən ayıb başlayayım ki, mənə tapmaq üçün köməkçi cavab verməlidir, verilməlidir. Yox, mən xalq üçün olan adamam. Amma görüşmək məqsədi olmalıdır da. Təsəvvürən, elə andı bir içən çay içmək o da mümkündür. Amma mən başladım hamilən çay içməyə, artıq günün çatanları keçirəcək, hamilən görüşəm. İş məqsədli bir şey varsa, hər vaxt görüşə bilərik, zəng vurun görüşək. 39. Mənim nömrəm, iş nömrəm Instagramında, orada yazılıb başlığında iş nömrəm olmaqda. Yəni bir söz edeyim, Mehman biraz zarafatçıldı, o qız oğlanla belə söhbətlər edir, çox zarafatçıldı. Mən 39-18 yazayım ki, Mehmanı görmək istəyən məkana gəlsin. O, onu düzdür. Məkanda daha çox oluram, həm də mənim Instagram səhifəm
gələndə iş nömrəm yazılıb. Ora nəsə yazılanda baxıram ki, işlə bağlı nəsə varsa, əlaqəyə çıxıb özüm, yəni, lazım olsa görüşərik. 45-71 yazıb Davud. Hər iki sənətkarı salamlayıram və onların meyxana deməkdən görmüşəm. Larovskidə. Düzdür, orada çox olur. Orada öz obyektimiz var, orada müzey var. Yaman Əhməd deyil, dəzə bir klip haqqında bir şey fikirləşmiyoruz. Hələ ki, klip haqqında yox, amma başqa materiallarımız var ki, onlar haqqında fikirləşirik inşallah. Bu qar, sənə görmək istəyirlər klipi, meyxana o. İnşallah. Klip yox, inşallah bəzi, başqa bir meyxanlar istəyirəm. Allah qorusa. Bəzi dinləyicimiz yazır Sumqayıtdan. Sumqayıtdan hamınızı salamlar. Çox sağ olun, biz də burdan Sumqayıtlara salamlarınızı göndəririk. Gültəkin yazır. Mehman Əhməd, super, sən əməkçilərin həmişəki kimi. Çox sağ olun, Gültəkin xanım. Mən də sizi görmürəm, bitimsə də supersiniz. Sağ olun, diqqətimizə görə. Bəli, əziz dinləyicilərimiz, bizim artıq rəqimizin vaxtında çox bir qısa az vaxt qaldı. Və gələk qonaqlarımızı salamlayırıq. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Çox sağ olun. İnşallah. Siz də var olun. Biz də sizin həmişə qulluğunuzdayıq. Ümumiyyətlə, meyxana ilə bağlı nəsə vaxt ayırmağınıza görə, zəhmət çəkməyinizə görə biz də sizə çox sağ olun. Ümumi sənətimizin nümayəndələrinin hamısını adına. Çox sağ olun, Qasım. Mən də hamı salamlayıram və sizlərə çox sağ ol deyirəm yerində ki, bizlə dəvət elədiniz. Mən nə vaxt dəvət eləsiniz, məmnuniyyətlə qulluq istəyirəm. Çox sağ olun, gəldinizə görə. Yəqin Əliyan Furam gələcəyəm. Bir şəkil meyxanələ bağlıdır, biz orada yəndə olasın. Və keçid alaq, çox sağ olun. Bu mahalinə sizdən ayrılıram, əziz dinləyicilərimiz. Və keçid alınlıq Mehman Əhmədlidən ürək dərddir. Və gələni görüşlərə qədər. Hələlik sağ olun. Çaldan əsirsən, cahıda hündürdən Səni heç anlama olmur, dəyişirsən birdən Bu təbiyyətdə bilirsən, sən o gördün sürdən Bu səbəb düşmüş adın dillərə əfsanə külək Bu səbəb düşmüş adın dillərə əfsanə külək Şövbülə əsmə gidər, çox belə hər yanə külək Mən də sən tək dəliyəm, ey dəli divanə külək Şövbülə əsmə gidər, çox belə hər yanə külək Mən də sən tək dəliyəm, ey dəli divanə külək Sənə kim söylədi ki, bir belə tüqyan eləmə Əskinən amma sevən qəlbimizi qan eləmə Sürtünü yarımızın bizə pərişan eləmə Rəhmələdir bu qədər alıb pərişanə külək Rəhmələdir bu qədər alıb pərişanə külək Şövbülə əsmə gidər, şövbülə hər yanə külək Mən də sən tək dəliyəm, ey dəli divanə külək Şövbülə əsmə gidər, şövbülə hər yanə külək Ürəksin, o yerlərə ki mən gedirəm sonra için O yerə çətin sən edib ürək gedərsən Çətin eləyib sən ora ürək gedərsən Sən bu yarışdan evə tək gedərsən Boş çıxar bu arzu dilək gedərsən Aydın nahaq mənim sözümü kəsirsən Məni görən kimi sən tir-tir əsirsən Oturmuşsan sən hara